Hər vaxtınız xeyir, buyurun, bizə suallarınız var idi, cavablandıraq. Hipertiroidizm və hipotiroidizm fərqləri nələrdir? Çox maraqlı sualdır, təşəkkür edirəm. Baxın, pasientlərimiz bizim yanımıza gəlir və əlində analiz kağızı ilə gəlir və izahat istəyir, doktor, mən zəhərli zobam, yoxsa tənbəl zobam? Və bu çox gözəl sualdır, çünki pasient özünün diaqnozunu bilmək istəyir. Bu zaman biz müəyyən bir normativ var, sözsüz ki, hər klinikanın öz normativi var və xəstələrimizin bunu da xahiş edirik ki, hər zaman eyni klinikada versinlər analizlərini, çünki hər klinikanın öz normativləri fərqli ola bilər, bu da onları çaşdıra bilər. Normativə əsasən biz müəyyən normalar var, o normaları göstərərək pasiyentə göstərə bilirik ki, bu halda zəhərli zobsan, yəni hipertiroidizmsən və bu halda hipotiroidizmsən, yəni tənbəl zobsan. Bunları aşkarlamaq üçün müəyyən normativlərimiz var və ilk növbədə xəstənin əlamətlərindən bilinir şikayət olmasından. Xəstə əgər tənbəldirsə, siklında pozulma varsa, saç tökülməsi varsa, iştahlıdırsa, yuxululuğu varsa, yorğundursa, qəbizliyə meyillidirsə, kiloya meyillidirsə, dərisi qurulanmağa meyillidirsə, bu hallarda şübhələnirik ki, xəstəmiz tənbəl zoba meyillidir. Tənbəl zob qalxana bənzər vəzn hormonlarının çalışmasını zəifləməsi deməkdir. Yəni bədənin metabolizmi də zəifləyir bu halda. Amma zəhərli zob qalxana bənzər vəznin çalışmasının sürətlənməsi deməkdir. Yəni loru dillə desək, hormon çox ifrazlı olunaraq öz-özünü zəhərləyir. Və belə halda mütləq və mütləq xəstələrdən sualımız bunlar olur. Ürək çırpıntıların varmı? Saç tökülmən varmı? Bildiyimiz ciddi kəlləşməyə qədər gedib çıxa bilir bu xəstələrimizdə. Və yaxud da ishalın varmı? Və yaxud da tük tökülmələrin varmı, iştahın azalıbmı və yaxud çox yesən də sürətli arıqlayırsanmı, dişlərin xarab olurmu, dırnaqların tez-tez xarab olurmu, bu kimi şeylər və üstəlik xəstələrimizdə bu xəstələrdə təzyiqin qalxmasına, enməsinə və tərləmələrə səbəb olurlar. Və bəzi xəstələrimizdə artıq o həddə gəlib çatır, gözləri bərəlmiş formasında olur, biz ona bazidov deyirik. Və bu hallarda bəzən də o qədər böyük ölçüyə gəlir ki, çox çalışdığına görə qalxana bənzər vəzn ölçüsü elə böyüyür ki, biz bu hallarda hətta ultrason müayinəsi altında belə təcili analizlərini tələb edirik. Yəni xəstələrimiz hormonlarla bərabər həm də öz şikayətləri ilə bəzi diaqnozları bizə qoymaqda kömək edirlər. Sizin də bizə bu kimi suallarınız varsa, bizim direktimizə və ya özümüzə ünvanlaya bilərsiniz. Narahat olmayın, suallarınızı cavablandıracaq. Diqqətinizə görə təşəkkür edirəm.